Dövlət Gömrük Komitəsində fəaliyyət göstərən növbəti könüllü gömrükçü dəstəsinin üzvləri ilə görüş keçirilib. Görüşdə Dövlət Gömrük Komitəsinin sədri, gömrük xidməti general-leytenantı Səfər Mehdiyev, komitənin adiyyatı strukturlarının nümayəndələri və könüllü gömrükçü dəstəsinin 118 üzvü iştirak edib. Çıxış edən Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev əsası Heydər Əliyev tərəfindən qoyulan və Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilən müstəqil Azərbaycanın inkişaf strategiyasının mərkəzində gənclər siyasətinin dayandığını bildirib. Səfər Mehdiyev ölkəmizdə həyata keçirilən gənclər siyasətinin və könüllü hərəkatının formalaşması daha da inkişaf etdirilməsində birinci vitse-prezident Mehriban Əliyevanın reallaşdırdığı və müxtəlif sahələri əhatə edən layihələrin mühüm rol oynadığını diqqətə çatdırıb. Daha sonra gömrük sistemində həyata keçirilən islahatlar, bu islahatların mahiyyəti, hədəfləri və uğurlu nəticələri barədə qısa məlumat verən komitə sədri bildirib ki, gömrük orqanları şəffaflığın təmin olunması, kölgə iqtisadiyyatının aradan qaldırılması, ölkəmizin ixrac tranzit potensialının artırılmasında, eyni zamanda gömrük işinin təşkilində tətbiq edilən yeniliklər və həyata keçirilən islahatların nəticəsi olaraq beynəlxalq aləmdə böyük nüfuz qazanan Azərbaycan gömrüyü dünyanın ən inkişaf etmiş ölkələrinin təmsil olunduğu Avropa regionuna sədrlik etmək hüququ əldə edib. Komitə sədri bildirib ki, əldə edilən uğurlarda gömrük sistemində çalışan gənclərin rolu danılmazdır. Səfər Mehdiyev artıq könüllü gömrükçü dəstəsinin ilk üzvlərinin fəaliyyətini uğurla başa vuraraq sertifikatlarla təmin olunduğunu, yeni üzvlərin də bilik və bacarıqlarının artırılması, potensialının üzə çıxarılması istiqamətində bütün zəruri addımların atılacağını, lazımi dəstəyin göstəriləcəyini bildirib və onlara uğurlar arzulayıb. Könüllü gömrükçülər adından çıxış edən Fərid Rəsulzadə, gömrük orqanlarında 4 aylıq fəaliyyəti zamanı əldə etdiyi bilik və bacarıqların gələcək həyatı ilə yanaşı, karyerasının qurulmasında da mühüm rol oynayacağını bildirib.